Strict correct variant, doğru variant seçin. Müptela haber uzlaşmasından bağlı olan bir test tapşırığımızdır. Bildiğimiz gibi zerif zerar tipli cümlelerde eğer həmciz müptelalardan söhbət gedirsə, bu halda biz habere en yakın olan sözü baxasıq. En yakın olan sözümüz, yəni ismimiz təkdədirsə, haberimiz təkdə, cəmdədirsə cəmdə olacaq. Yəni biz and'dan öncə gələn bits çarpaylar sözünü nəzər yetiririk. Çarpaylar sözü cəmdə olduğuna görə cəm xəbərdən istifadə eləməliyik. Is tək xəbər olduğuna görə bu versiyamız yanlışdır. Was tək xəbər olduğuna görə bu versiyamız yanlışdır. Are cəmlik bildirir, bu doğru versiyamızdır. Were cəmlik bildirir, bu doğru versiyamızdır. Will be isə to be-nin gələcək zaman formasıdır. Bildiyimiz kimi gələcək zamanda will-in istifadəsində kəmiyyət fərqi yoxdur. Yəni o həm təklə, həm də cəmlə istifadə oluna bilir. Buna görə 5-ci versiyamız da doğrudur. Deməli, doğru versiyalarımız 2, 4 və 5-dir. Və bu halda bizim variantımız 4-cü seçimdir.